MLM marketing tarihinde ilk defa yeniliğe imza atan Crowdvan, oyun endüstriyasında biznes kurarak kısa müddet ertesinde milyonlarla distribütörün çalıştığı şebekenin temelini koydu. Halihazırda dünya ahalisinin 50% muhtelif online oyunlar oynamakla Crowdvan şirketinin bütçesine milyarlarla euro kazandırır. Bu ise öz nöbetinde şirkete üz olan hissedarlara ve distribütörlere hem pasif hem de aktif gelirlerin verilmesini artırır. Tarihte ilk defa olarak Crowdvan iştirakçıları için global oyun şirketlerine yol açıldı ki onlar hem şahsi oyun şebekesini kurmakta hem de bundan gelir elde etmekte imkanlar yaratıldı. Şirketin kurucusu aslen İsveçreli olan biznesmen, investor, venture kapitalist, blockchain teknolojisi ve kriptovaluta üzere mütexessis Johan Steyl von Holstein, Aiken Media'la ve Let's Buy kimi bir sıra büyük şirketlerin kurucusudur. Kısa müddet ərzində dünyanın artık 4 yerinde Dubai, Stockholm, Manila ve Johannesburg'da resmi ofis faaliyet gösterir. Lakin şirket bununla kifayetlenmir ve 2020 yılında İspanya ve London'da ofis açmayı planlaştırır. Bildiğiniz gibi şirketin ortak çalıştığı iki oyun platforması vardır. Bunlar Afilgo ve Mixer'dir. Afilgo platforması kazino ve merch oyunlarını, Mixer ise herkesin oynayabileceği aile oyunlar, uşak oyunları ve müxtelif strateji oyunları idareçiliğini edir. Ortak gelir ise ondan ibarettir ki, her iki platformada oynanılan oyunlardan, onların reklamından ve oyunlara yatırılan pullardan gelen kazancın 20% şirkete, 80% ise şirketin distribütörleri arasında bölüştürülür. Şirketin 5 liderlik mertebesi vardı. Buna su havuzu da deyilir. Çünkü mertebelerin sayı arttıkça havuzun derinliği de ona göre təyin olunur. Mertebeler tam lider, koordinator, manager, direktör, prezident ve her bir mertebede ise 3 kariyera ve 3 ulduzdan başlayarak sonuncu mertebe 15. kariyera ve 3 ulduzda tamamlanır. Distribütör təyin olunmuş bal sayına göre mertebeleri kalkabilir ve havuzun derinliğine göre ortak gelirin 5%'dan 10%'ına kadarını kazanmak şansı vardı. Bütün bunları elde etmek için sadece Crowdvan'a üz olmak yeter. Gördüğünüz gibi şirket 4 paket satışını teklif eder. Her bir pakete ise farklı bonus ve sahimler dahildir. Mesela 99 euro ak paketi aldıkta size 90 bal ve 100 euroluk sahim, 299 euro qara paket aldıkta 270 bal ve 300 euroluk sahim, 799 euro kızıl paket aldıkta 720 bal ve 1000 euroluk sahim, 2499 euro titan paket aldıkta ise 2250 bal ve 3500 euroluk sahim elde etmiş olursunuz. Bundan əlavə olaraq kampaniya sizə 4 fərqli qazanc bonusu təqdim edir. Birinci, Fear of Loss bonus. Qeydiyyat olduğunuz gündən etibarən yalnız bir dəfə 14 gün içərisində şirkətə 4 nəfərinizi tanıtmaqla fərqli paketlərə görə bonus əldə edə bilərsiniz. Əgər 4 nəfəriniz ağ paketlə qeydiyyat keçərsə alacağınız bonus 125 euro, 4 nəfəriniz qara paketlə qeydiyyat keçərsə alacağınız bonus 375 euro, 4 nəfəriniz qızıl paketlə qeydiyyat keçərsə alacağınız bonus 1000 euro, 4 nəfəriniz titan paketlə qeydiyyat keçərsə alacağınız bonus 3000 euro anında hesabınıza göndərilir. İkinci binari bonus. Bu bonus xətti daha çox qazanc əldə etmək istəyənlər üçün əlverişli metoddur. Yəni sizin öz adınızdan dəvət edəcəyiniz hər bir şəxsə və onların qazanmasına kömək etdiyinizə görə şirkət tərəfindən mükafatlandırma bonusu verilir. Bunun üçün ilk öncə sağ və sol tərəfinizi iki tanıdığınız adamı üzv etməklə binari bonusu ala bilərsiniz. Qazanc yalnız bal sistemi ilə təyin olunur. Hər 0.90 bal isə 1 euro müqabilində dəyərləndirilir. Şirkət 1-1-ə, 1-2-yə və 1-3-ə müqabilində qazanc verir. Məsələn, gətirdiyiniz nəfərlər qızıl paket almış olarsa, sağ və solunuzda 720 bal yaranacaq ki, bu da toplamda 1440 bal edəcək. Bal sisteminə görə qazanacağınız gəlir 144 euro edəcək. Əgər şirkətə dəvət etdiyiniz bir nəfəriniz qara paketlə, digər nəfəriniz isə qızıl paketlə qeydiyyat olubsa, şirkət sizə 1-2-yə müqabilində qazanc verəcəkdir. Yəni 270 balınız 2-yə vurularaq üzərinə gəlir, toplamda 810 bal olur ki, bunun da 81 euro qazanc, yerdə qalan bal isə sağ tərəfinizdə qalmaqla növbəti mərhələyə keçir. Əgər gətirdiyiniz nəfər ağ paketlə, digər isə qızıl paketlə qeydiyyat olubsa, şirkət sizə 1-3-ə müqabilində qazanc verəcəkdir. Yəni 90 balınız 3-ə vurularaq üzərinə gəlir, toplamda 360 bal olur ki, bunun da 36 euro qazanc, yerdə qalan balı isə sağ qolunuzda qalmaqla keçir növbəti mərhələyə. Deyəlim ki, bir qolunuzda 10.000 bal toplanıb, digər qolunuzda isə zəif inkişaf etmişdi. Zəif qolunuzda 2250 ballıq titan paket qeydiyyat keçməklə, güclü qolunuzdan 6750 bal çəkərək toplamda alınan məbləğin 10%-ni əldə edə bilərsiniz. Üçüncü matching bonus.
Şirkətə tanıtdığınız nəfərlərin qazancından 10%-ni siz qazana bilərsiniz. Yəni, birinci mərhələdən 5-ci mərhələyə qədər göstərilən xətt üzrə hər kəsin qazandığı gəlirin 10%-ni əldə edə bilərsiniz. 4-cü Streamline bonus. Şirkətə sadəcə üzv olmaqla heç bir iş görmədən həftəlik passiv 2.5 eurodan 2250 euroya qədər qazandıran bonus. Alacağınız həftəlik bonus sizin şirkətə üzv olduqdan sonra dünyada sizdən sonra işə başlayanların sayına və sizin öz adınızdan tanıtdırdığınız adamların sayına görə həftəlik məbləğ dəyişir. Şirkətə investisiya yatırımı etməklə işə başlamaq istəyən hər bir kəs 5 fərqli ödəniş növündən birini gift card, bitcoin, ethereum, kredit kart, bank transferlərindən istifadə etməklə qeydiyyatını tamamlaya bilər. Bununla da siz gələcəyin ən böyük yatırımcı şirkətində pay sahibi olmaqla yanaşı, həmçinin pul mükafatları qazanmaq imkanına malik olacaqsınız. Öz uğurunuza inanın və inamla işinizi qurun.